Hər vaxtınız xeyir olsun dostlar. Hər birinizi xoş gördüm. Həmişə olduğu kimi sizi yenə salamlayan mənəm, Sevinç İntiqamqızı. Bu gün də 3-cü sinif fəlsəfə dərslərinə davam etdirmək üçün qarşınızdayam. Dərsləyimizin 87-ci səhifəsində yer alan tapşırıqları işləyəcəyik bu gün sizinlə bir yerdə. Mövzumuzun hər mövzu olduğu kimi məzmun standartları var. Hesablamalar zamanı təxmin etmə bacarığını nümayiş etdirmək, kütlənin, uzunluğun, tutumun, vaxtın müqayisəsinin nəticəsini şərh edə bilmək, kəmiyyətlərin e, vahidləri arasında əlaqələrdən istifadə etməklə hesablamalara aparabilmək, ölçmənin dəqiqliyini artırmaq üçün daha kiçik vahidlərdən istifadə edə bilmək. Bu bizim məzmun standartlarımızdır, hansı ki, həmin standartların nəticəsində biz ə, övladımızın ə mövzular daha yaxşı hazırlanmasını təmin edə bilərik. Çünki bu standartlar mövzu üzrə şagirdlərin bilik və bacarıqlarına qoyulan tələblərdir, əziz valideynlər. Ona görə də hər mövzunun başında, başlanğıcında mən məzmun standartlarına diqqətinizə çatdırmağa çalışıram. Belə dəyərli dostlar, biz uzunluq vahidi ilə 1-ci, 2-ci, 3-cü siniflərlə də tanış olmuşuq. Ən kiçik uzunluq vahidinin 1 millimetr olduğunu da çox gözəl bilirik və bizim e, riyaziyyat fənnindən öyrəndiyimiz ən böyük uzunluq vahidi kimi kilometri də çox gözəl bilirik. Bu gün 1 santimetr dəqiqliklə uzunluğun ölçülməsi mövzusunu öyrənəcəyik. Öyrənmə bölümünə diqqət edək, dəyərli dostlar. Öyrənmə bölümündə 1 santimetr dəqiqliklə ölçmə e, aparılıbdır. Bu zaman karandaşın uzunluğu 5 santimetrə yaxındır. Annə 6 santimetrə deyə baxıb 5 santimetrdən bir az uzun karandaşın 5 santimetrə daha yaxın olub yoxsa 6 santimetrə daha yaxın olduğunu bizdən soruşub və 1 santimetr dəqiqliklə ölçdükdə karandaşın uzunluğunu 5 santimetr kimi qəbul etməyi nəticə olaraq qəbul edibdi. 1 santimetr dəqiqliklə ölçməni ədədlərin yuvarlaşması qaydasına da uyğun şəkildə izah edə bilərik deyə burada öyrənmə bölümündə bir qeyd də keçibdir. Gəlin tapşırıqları dəftərin üzərində verilən tapşırıqlar əsasında həll edək və qaydanı da bu əsasda öyrənək dəyərli dostlar. Lentin uzunluğunu 1 santimetr dəqiqliklə yazın və 3 rəngli lent veribdi bizə, mavi, sarı və yaşıl lent. Ə, dəqiqliklə ölçək, 1 santimetr dəqiqliklə ölçərək bu ölçüləri bizdən ə, söyləməyimizi tələb edir. Mavi lentə baxsaq, 4 santimetrdən bir az böyük. Hətta 4 santimetr yarıma daha yaxın olduğunu görürük. 4 santimetr 3 millimetrdir. Yazıram. 4 santimetr 3 millimetrdir. Həmin Mavi lentin uzunluğu bu isə daha yaxındır 4 santimetrə, dəyərli dostlar. Bu zaman yuvarlaşdırmadan da istifadə edə bilərsiniz. Ədədləri yuvarlaşdırdıqda ə, hansı onluğa daha yaxındırsa onu qeyd edirik və yuvarlaşdırdığımız ədəddən bir addım sağda yerləşən ədədə diqqət edirik. Həmin ədəd 5-dən kiçikdirsə ədəd olduğu kimi qalır, 5-dən böyükdirsə ədəd olduğundan 1 vahid daha böyük şəkildə bərabərdən sonra yazılır. Dəyə əziz dostlar. Burada da 4 santimetr 3 millimetr idi. 4 santimetrə qədər yuvarlaşdırmalı idik 1 metr dəqiqliklə. 1 santimetr dəqiqliklə ölçməli idik və bu zaman 3 ün 5-dən kiçik olduğunu nəzərə alaraq yuvarlaşdırma zamanı nəticəni təqribi bərabər, yəni yuvarlaşdırma kimi 4 santimetr götürə bilərik, dəyərli izləyicilər. Yaşıl lentə diqqət edək. Yaşıl lentimiz 4 santimetr 9 millimetr ölçsündədir. Əgər xətkəşə diqqət etsək, görəcəyik ki, 5-ə daha yaxındır həmin ölçü, 5 santimetrə daha yaxındır və mən 5 santimetr deyə qeyd edirəm. Yuvarlaşdırma üzərindən aparsaq, 4 santimetrə qədər yuvarlaşdırdığımız ədəddən sonraki ədədin ə, qiymətinə baxırıq. Burada 9dur, 9 isə 5-dən böyük olduğu üçün millimetrləri sıfırlayıb santimetrin üzərinə 1 əlavə etmiş kimi oluruq. Yəni yuvarlaşdırmış kimi oluruq bu şəkildə. 5 santimetrə bərabər olur. Digər ölçü vahidinə baxaq. Digər ölçü vahidi 2-dən başlayıb 5-ə çatmamış dayanıbdır. Bu olub 2 santimetr, gördüyünüz kimi. 1 santimetr burdadır, 1 santimetr də burdadır. Edir 2 santimetr və 9 mm edir. Yenə yuxarıdakı qaydaya əsasən yuvarlaşdırmanı aparsan, bu da 3 sm-ə bərabər olacaq. İkinci tapşırıqda deyilir, şəkildə qeyd edilən ölçüləri 1 sm dəqiqliklə müəyyən edin, deyə bizdən soruşur. Gəlin ölçməni xətkəş vasitəsi ilə həyata keçirək. Mənim aləmdə çox sadə bir xətkeş var. Həmin xətkeş vasitəsilə mən fırçanı ölçməyə çalışacağam. Fırçanın uzunluğu başlanğıc yerindən sonuna qədər hesablasaq, məndə göstərir 3 santimetr qeyd etdim bura. 3 santimetr 7 millimetr. Və 1 santimetrə qədər dəqiqliklə ölçmək istəyiriksə, bu zaman bu təxminən 4 santimetrə bərabər olacaq. Söbət fırçadan gəldirdi. Açarın ölçüsü Diqqət edək. Açarın ölçüsü 2 santimetr yarımdır, 2 santimetr 5 millimetrdir. Yenə yuvarlaqlaşdırmaq istəsəm, e, təxminən yuvarlaqlaşdırdığımda bu 3 santimetrə bərabər olacaq. Gülün uzunluğu, e, deməli, 0-dan başlayır 3 yarımə, yəni 3 santimetr 5 millimetrə bərabərdir. Yuvarlaqlaşdırmaq istəsəm, yuvarlaqlaşdırdıqda 4 santimetrə bərabər olacaq. Topun Ölçüsü gördüyünüz kimi çox kiçikdir. Bu da 1 santimetr, yarımdır təxminən 1 santimetr, 4 millimetr kimi işarələnib, 1 santimetr, 4 millimetr kimi təxmini işarələndi. Sizdə xətkeş ölçüləri biraz daha fərqli ola bilər. Bu zaman yuvarlaşdırma zamanında həmin ədədin 1 santimetrə daha yaxın olduğunu öyrənirik. Sancağa diqqət edək. Sancaq 0 1 santimetr 7 millimetr deyə ölçü qoyulubdur. 1 santimetr 7 millimetr deyə ölçü qoyulubdur və yuvarlaşdıran zaman 2 santimetr əldə edəcəyik. Və dəftərin ölçüsünə diqqət edək. Sonuncu ölçü dəftərin ölçüsüdür. 2 santimetr yarım deyə qədər olmuşdur 2 santimetr, yəni 5 millimetr. Bu zaman yuvarlaşdırdıqda 1 santimetrə qədər, dəqiqliklə ölçürüksə bu 3 santimetrə bərabərdir dəyərli dostlar. İkinci tapşırığı da bu şəkildə yığınlaşdırdıqdan sonra keçirik üçüncü tapşırığa. 3-cü tapşırıqda deyilir, dostlar, şəkillərin çərçivələrinin enini və uzunluğunu 1 santimetr dəqiqliklə ölçün, parametrləri hesablayın deyə soruşur. 1-ci şəkliyə baxırıq. 1-ci şəklin eni mən qeyd edəcəm, 1-ci deyə. Eni diqqət edək. 2 santimetr yarım, 2 santimetr 5 millimetrdir. Yəni Yuvarlaşdırsaq 3 santimetrə bərabərdir. Uzunluğu 3 santimetr. 3 santimetr yarımdan 3 santimetrdən bir az çoxdur, dəyərli dostlar. 3 santimetr 1 millimetr kimi ə, göstərdim. Mənim xətkəşim yuvarlaşdırdıqda 3 santimetrə bərabər olur və perimetrləri hesablayın deyir. Perimetrləri necə hesablayacağıq? Bilirsiniz ki, hər hansı fiqurun perimetrini hesablamaq üçün bütün tərəflərinin cəmini tapmalıyıq. Hazırda düzbucaqlı formada görsənə bilər, amma biz 1 santimetr dəqiqliklə ölçdükdən sonra bunun ölçüsünü həyata keçirəcəyik. O zaman 3 santimetr + 3 santimetr üstəgəl 3 santimetr, üstəgəl 3 santimetr deyə qeyd edəcəyik. Yəni cavab 12 santimetrə qədər artacaq. Əziz izləyicilər, bu qayda ilə ikinci və üçüncü bənddəki çəçivələri də en və uzunluğunun 1 santimetr dəqiqliyə qədər ölçülməsini və daha sonra perimetrlərinin tapılması qaydasını da özünüz sərbəst şəkildə yerinə yetirməli olacaqsınız. 4-cü tapşırığa keçid alaq. 4-cü tapşırıqda ölçüləri 1 santimetr dəqiqliklə yazın deyə soruşur. Yəni doğuisi yolla sadə dillə desək yuvarlaşdırmağımızı istəyir. 42 mm-i yuvarlaşdırdıqda mən yuvarlaq işarəsindən istifadə edirəm, əvəzinə ox işarəsindən istifadə edə bilərsiniz. 42 40-a yaxındır yoxsa 50-yə yaxındır? Təbii ki, 40 mm-ə yaxın olacaq. 58 mm 50-yə yaxındır yoxsa 60-a yaxındır bu şəkildə. E, öyrədə bilərsiniz övladınıza təbii ki 60-a daha yaxındır. 60-a getməsi üçün 2 addım lazımdır amma 58-ə getməsi üçün 8 addım geriyə getməlidir. Daha doğrusu 50-yə getmək üçün 8 addım geri getməlidir. 71 mm təbii ki 70-ə daha yaxındır nəyinki 80-ə. Ona görə 70 mm deyə qeyd edəcəm mən burada. 1 santimetr 9 millimetr. 1 santimetrlə 2 santimetrin arasında olan bir ədəddir, bir ölçüdür və 1 santimetr 9 millimetr deyə qeyd olunubdur. 9 millimetr deyə qeyd olunubsa, bu deməkdir ki, 2 santimetrə daha yaxındır. Ondan sonra 2 santimetr 3 millimetr. Bu da 2 santimetrə daha yaxındır, çünki 3 sıfıra daha yaxındır nəyinki digər ünluğa, dəyərli dostlar. Və 7 santimetr, 6 millimetr deyə göstərib sonuncu misalımızda bu da ox işarəsi ilə göstərsək 8 santimetrə daha yaxındır, dəyərli dostlar. Beləliklə biz ə, müxtəlif ölçülü əşyaların və müxtəlif növ tapşırıqların hamısını 1 santimetr dəqiqliyə qədər Ə, ölçərək həll etməyə çalışdıq dəyərli dostlar. Mövzumuz çox da çətin bir mövzu deyil. Növbəti mövzumuz da uzunluğun ölçülməsinə aid olacaq. Ancaq ə, biz artıq uzunluğun ölçmək ölçülməsini məsələ həlli üzərində həyata keçirməyə çalışacağıq. Bu mövzumuzu, bu dərsimizi yekunlaşdırdıq dəyərli dostlar. Növbəti mövzumuzda görüşmək ümidi ilə sizinlə sağolaşıram. Hələlik.